sosial yardımın təyininde yeni meyarlar. Kredit borcu olan vətəndaşa ünvanlı sosial yardım verilməlidirmi? Açar suretleriyle törədilən uğurluqlar, qıfılların zayıfliği yoxsa ev sahibinin ehtiyatsızlığı bu şəraiti yaradır. Kreditle edilen estetik əməliyyatlar, gözel burun için borca xərcə düşməyə dəyər mi? Online medianın yazdıqlarını, gündəmdə olanları və yaşadıqlarınızı beraber müzakirə edəcəyik. Yeni günə doğru xəbərlərlə başlayın.